Salam əziz dostlar. Bu videoda Bank Respublikanın yeni xidməti haqqında danışacağam. Belə ki, Bank Respublika Azərbaycanda ilk dəfə WhatsApp-da chatbot istifadəyə verdi. Bankın rəsmi saytındakı məlumata görə sorğularınızla bağlı banka zəng etməyə, növbənizin çatması üçün uzun müddət gözləməyə artıq ehtiyac yoxdur. Yeni xidmət vasitəsilə müştərilər artıq banka gəlmədən, zəng etmədən, vaxt itkisinə yol vermədən bankın ünvanladığı ən önəmli suallarla bağlı 24 saat ərzində cavab tapa biləcək. Bunun üçün telefonla videonun aşağısındakı linkə daxil olaraq WhatsApp işarəsinin üzərinə tıklamaq lazımdır. Bu zaman avtomatik salam yazmış olursunuz və göndər düyməsinə basırsınız. Daha sonra sizə belə bir cavab mesajı gəlir. Sizi maraqlandıran məsələ ilə bağlı açar sözü, yəni kredit, depozit, kart və s. yazıb göndərmək kifayətdir. Bot avtomatik olaraq sizin sorğunuzu təhlil edib operativ cavablandıracaq. Məsələn, mən kredit yazdım, cavab olaraq belə bir məlumat gəldi. Bundan başqa digər açar sözü olan kart yazdım. Kart sifarişi üçün link göndərildi. Hər hansı köməyə ehtiyac duyarsanız, kömək açar sözü yazırsınız, sorğunuza yenə cavab gəlir. Sonra kredit yazdıqdan sonra işsiz girov əsasında yazdım. Belə bir təklif gəlir və beləliklə istənilən sorğunuz avtomatik cavablanır və yaxud xidmətdən yararlanmaq üçün link göndərilir. Chatbot müştərilərin suallarını cavablandırmaqla yanaşı, sifarişləri onlayn qaydada avtomatik həyata keçirir. Bank məhsulları barədə ətraflı məlumat verir, müştərilərin verdikləri cavablar əsasında onları yönləndirir. Həmçinin müştəriyə yaxın filial və ya bankomat ünvanını göstərir. Bu qədər dostlar. Kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm. Növbəti videolarda görüşənə dək sağ olun.